Goranboyda yük və minik avtomobillərinin toqquşması zamanı bir nəfər ağır yaralanıb. Hadisə Bakı-Qazax magistralının Goranboyun Nadirkənd kəndindən keçən hissəsində baş verib. Meyvə ilə yüklənmiş Vaz 2106 markalı minik avtomobilinin sürücüsü 59 yaşlı Nazim Həsənov idarə etməni itirib. Nəticədə avtomobil yük maşınına çırpılıb. Zərbənin gücündən avtomobil yararsız hala düşüb. Nəqliyyat vasitəsində olan Meyvə Tərəvəz isə yola dağılıb. Qəza zamanı Vaz 2106-nın sürücüsü Nazim Həsənov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.